Respublikamızın əməkdar artisti üçün bunu etmədilər. Azından utana, sevinin bəzi adamlar, sevinin, gedin əlinizdə qırmızı xına qoyun. Novruz Qartal bugün dünyasını dəyişdi. Kanalımıza müraciət edən jurnalist Sara Safurə Azərbaycan əməkdar artisti Novruz Qartalla bağlı düşüncələrini ürək ağrısı ilə bildirib. Sara xanım əməkdar artistimizə böyük laqeydlik və haqsızlık göstərildiyini deyir. İllərdir səhnədə mədəniyyətimiz üçün can qoyan bu cür sənətkar bugünə qədər kirayələrdə yaşayırdı və son günlərinə qədər bundan utanırdı. Aktyorun evində qonaq olan xanım jurnalist imkanlı vəzifəli şəxslərin ancaq öz mənfəətləri üçün pul xərclədiklərini, bu cür karfeylərə isə heç bir zaman dəyər vermədiklərini deyərək buna etiraz edir. Daha ətraflı Sara xanımın öz dilindən eşidək. Azərbaycan Respublikasının əməkdar artisti. Bəli, bir saat yarım bundan əvvəl artıq bu dünyaya əlvida dedim. Sevinin, bəzi adamlar sevinin. Novruz Qartal yoxdur, getdi. Biri ona milli qəhrəman deyirdi, biri nə deyirdi. Hərə bir maraqlı, qəribə ifadələr işlədirdilər bu kişinin haqqında. Bu kişinin haqqında çox xoşa gəlməyən ifadələr işlədirdilər. Qoyun əlinizə xına, qırmızı xına. Novruz Qartal dünyasını dəyişdi. Kirayda qaldığı evdə. Kirayda qalırdı. Elə kirayda qaldığı evdən də onu götürüb, aparıb dəfin edəcəklər. Çox utanırdı son günlər. Mən ona söhbət etdim bir neçə gün bundan əvvəl. Dedim, mən ölsəm, mən utanıram, məni bu evdən mi götürəcəklər? Bəli, kirayda qaldığı evdən götürəcəklər onu. Novruz Qartal, nə bilim, problemlərin içində yaşadı, problemlərin içində yaşadı. Ay insanlar, nə bilim, Azərbaycanın bir çox oğlanlarını, kişilərini arvad edən kişilər. Edirsiniz də pulla. Pulla siz kişiləri, oğlanları qadın edirsiniz. Özünüz üçün milyonlar qoyursunuz. O puldan aparı bir minimumat. Novruz Qartalın bir yastığının altına, balıncının altına qoyardınız da. Qoy, o kişi də o puldan xərcləyərdi də. Və siz aparırsınız çılpaq qızlara pul qoyursunuz. Nə bilim, nələr edirsiniz. O, bu kişinin xidməti var idi, bu kişinin haqqı idi. Yaxşı yaşamaq, gözəl yaşamaq. Axı, niyə bunu etmədiniz? Niyə görə sizdə ürək olmadı? Niyə sizdə bir cəsarət olmadı? Niyə olmadı da olmadı? Niyə olmadı sizdə? Əlinizi cibinizə salardınız. Əlinizi cibinizə salardınız. Gətirərdiniz, o kişini sevindirərdiniz bu son günlərində. Son günlər xəfət çəkirdi. Mən onunla görüşdüm. Bəli, görüşəndə dedi, biz bir neçə gün bundan əvvəl onun ailəsinlə, özünlə görüşdüm. Utanırdı. Çox utanırdı. Amma biz utanmadıq. Hansı ki o kişiləri, arvad edən kişilərimiz var, pullu kişilərimiz. Bir çox küçə qadını üçün milyonlar xərcləyən kişilərimiz var ki, böyük aktyorumuz üçün, Respublikamızın əməkdar artisti üçün bunu etmədilər. Azından utana, sevinin bəzi adamlar, sevinin, gedin əlinizə qırmızı xına qoyun. Novruz Qartal bugün dünyasını dəyişdi və o kiraya qaldığı evdən sonuncu mənzilə yola saldı. Biz də Kanal 13 olaraq mərhum əməkdar artist Novruz Qartala rəhmət, yaxınlarına isə səbir diləyirik.